bu bizik. Bugün toy qiymətlərindən danışacağıq. Ən kəskin ittihamlar. Binədən girib paltar alıb 100 manata. Amma gətirib onu hansısa bir vermişdə. Eşitmişəm ki, o deyir ki, bəli, bu pencəyin qiyməti 5500. Hətta 6 saatı 2000-ə 3000-ə gedir də. Mənim müsahibəmdə gəlin normal qiymətlərdir. Toya canlı qoyur. Odlu alovlu açıqlamalar. Ümumiyyətlə mən də deyirəm, mən ümumiyyətlə xəstə adlarında varam. Başqa mən insan gərək şəxsiyyətinə qiymət qoyuzum. Əyləncə. Qulağı sırqalı qoyur. Yanlara gəlir. Yaralı yerimiz. Hansı ki bir profesör gəlir, xarqatçısı gəlir, telefonla oynayır. Güya ki bunu görür. Tamam, o deyirsiniz qulağı sırqalı. Qulağa gir vermir. Bax, o həmin o sırqalı bugün müğənnilərimiz var ki, onu kimsə övladını toyuna gətirir. Dedikodu. Ondan arvad saxlayan olmaz. Dirəm sırqa taxan da var, saçını kim istəyir, belə düzəltmir, belə düzəldir. O özünün kişi, nəsə kişi söhbəti ilə işin artıq. Sən danışma, mən. Dedə, sən o kişi, mən buradayım, danışma. Ələ salma. Stilist sanırım. 8 Mart Beynəlxalq Qadınlar Günü Vizyon TV-də Fərqanə Külahı qızının təqdimatında. Bu bizikdə əsil əyləncə olacaq. Salam, bu bizik. Mən Fərqanə Gülağı qızı, qonaqlarımız isə müğənni İlahi İbadova və Aşıq Mübariz. Bugün toy qiymətlərindən danışacağıq. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. İlahi xanım, toylarda qiymətlərin qaldırılmasında məqsəd nədir? Qoşsal bir də verim. Toy qiymətlərinin qaldırılmasında məqsəd nədir? Toy qiymətlərinin, yəni müğənnilərin toy qiymətlərinin söhbət ediriksə, təbii ki, bizim belə deyək də rastlıqlarımız yəqin mübariz də mənlə razılaşar. Rastlıqlarımızdan irəli gəlir. Çünki öncə mən biraz da söhbət eləyərkən deyirim ki, bizdə bilirsiniz necədir. Müğənni mahnı olaraq aranjman etdiririk. Və yaxud da məsəl üçün mən xanım müğənniyə fərqi yoxdur. Kişi də, yəni kişi müğənnisi də ola bilər ki, biz geyimlərimizə fikir veririk, hər dəfə yeni geyim, geyim, geyim. Məsəl üçün, bu yaxınlarda... Geyimlər demişkən, baxın, bugün müğənnilər var ki, deyirlər ki, məsələn, mən paltarıma, məsələn, 10 min, yəni 30 min, yəni ki, paltarıma qiyməti var. Sizcə bu şişirdilmiş bir qiymətdir, yoxsa həqiqətən var bugün belə bir müğənnilər? Azərbaycanda var ümumiyyətlə belə bir müğənnilər? Ümumiyyətlə, mən... Yoxsa yalan danışırlar? Çünki xaricdə, məsəl üçün, var ki, nə bilim, bu Oscar mükafatları veriləndə baxırsınız da, paltarlar da çox gözə, bilinir ki... Ən bahalı paltarınız neçədir? Mən ən bahalı paltarım ardasa olub, belə deyək də, bir pencək almışam, 3-4 minlik, yəni belə olub. Yəni, pis qiymətdir. Bəz məlim, bəz... Pis qiymə ola bilər, 7 minlik var. Amma bilirsiniz necədir? Mən durduğum yerdə hər dəfə o pulu da vermərəm. Mənə nə yaraşırsa, ümumən, fərq yoxdur, brend olsun, ya... Normal qeym olsun, mənə yaraşan qeymi, lab belə deyək də, 50 manata da olsa qeyinəcəm, fərqi yoxdur. Yəni, əsas odur sənin üstündə o qeym bahalı görsəniz. Əsas şərq. Təşəkkür edirəm. Mübariz mənim. Çox sağ olun, Fərqanə xanım, bizi dəvət eləmişsiniz. Özləri mənim sənətinə də, özünə də doğma bildiyim bir insanla İlahi xanımı bizi dəvət eləmişsiniz. Həqiqətən də İlahi sənətdə də öz sözünü deyən xanımdır. Xəsiyyətdən də çox gözəl xəsiyyət var. Qaldı ki, bu elə bir yaralı yerimizə toxundunuz. Yəni, birinci qeymdən danışım, yoxsa birinci bu... Yox, toy qiymətlərini. Əslində, mövzumuz toy qiymətlərdir. Mən sizə bir söz deyim də, Fərqanə xanım. Bax, elə mən müğənnilər tanıyıram ki, adını çəkməyəcəm. İndi biz həlbəttə ki, bunların əhatəsindəyik də. Elə müğənni var ki, mən onu görmüşəm, binədən gelib paltar alıb 100 manata. Amma gətirib onu hansısa bir verilişdə, eşitmişəm ki, o deyir ki, bəli, bu pencəyin qiyməti 1500.
Ama benim yanımda o pencere gelirdi, 300 manat. Yani nedir buna? Yani nedir buna ki? Bu reklamda yoksa piya? Mən İlahi xanıma göre deyim, xanımların böyle giyimleri biraz yüksek. Yok, ümumiyyətlə mən də deyirəm, mən ümumiyyətlə xəstə adlandırıram, başka mən ad verə bilmərəm. Sadəcə mən də reklam şəklində bunu adlandıraram ki, yani bu reklam... Gəlin, öyle de reklam olmuyor da, ay mən bunu giyim, ay kardeş, olanını giyim, ay xanım, olanını giyim. Valla mən sözün üstünde deyim, bilirsiniz ne derdi, bu əgər brand bir maldısa bunun üstünde yazılır, en azından baxanla bilir. Hiç mən onun qiymətini de utanıram deməsi, soruşdu ziyə dedim. Mənim Musa Bey'in giyimim 20 qiymətlərdir, yəni gözlərim. Bəs ən bahalı giyimin nə qədər olur? Giyimləri mən çox, siz bilirsiniz. Bakıdan alırsınız yoxsa? Yox, mən ən çox yanı xarici dövlətlərindən gedirəm, dəvət edirlər. Rusiyaya gedəndə mən alıram oradan. Ondan sonra xarici dövlətə gedəndə mən oradan alıram paltalarımı, giyim əşyalarımı. Elə olub orada bizim pulundan 700-ə də olubdu, 500-ə də olubdu. Elə orada məsəl üçün, orada siz bilirsiniz də bir yaxşı bir toy üçün giyilən paltar var, biraz parıltılı, xasın belə kostyumlu, bəli, o 1200-ə olubdu. Yəni belə var, amma da durum mən... İnsan müğənin qiymin, elə bir ki, bahalı olmağı, onun sənətinin dəyərini yəni ölçülməyin istəyərdim. Sənət birinci yerdədir, həmişə. Sənət birinci yerdədir. Allah rəhmət eləsin, Şövkət Ələkbərovə. Sadə bir dəyim deyim, çox sadə bir dəyim. Sarı qədimi var. Yəni, bir çox var da, yəni, Mərminə xanım. Yəni, bilirsiniz necə, o qədər sadə, heç qulaqlarında bir aksesuar, bir sırqa, üzük, heç bir şey nəzakətini olmadan. O qədər gözəl görünürlər, simaları. Çəkiliş yəni mərkəzləri, o qədər gözəl. Bacımın, 10 minə gedən müğənniniz var mı bugün? 10 minə gedən müğənni, valla, mən bilə, sadəcə bu bir reklam şəkilindədir. Mən hələ eşitməmişəm. Amma bəli, bunu hamı bütün insanlar... Yəni, dəyərmi o insana 10 min verməyə bugün? Valla, indi bizim seçim zövqlərdən asılıdır. Bugün şov biznesdə elə bir müğənni var ki, məsələn, onun qiyməti 2000-3000-ə gedir toya. Amma o elə bir sənət göstərir ki, həqiqətən. Hətta 6 saatı 2000-3000-ə gedir də. Mən sizə bir söz deyim. 12000-13000-ə gedən müğənni var ki, valla, bəlkə gedir, nə bilim. Fərmanı var, mən sizə bir sözü açıqlayım ki, əsas indi... Canlı qoyur. 2000-3000-ə toya gedən müğənni var ki, toya canlı qoyur, çıxır. Elə biz. Məsəl üçün, yarım saatə gedirik, daha o toyda dayanmadan oxudur da, nə oxumuruq canlı. Amma yəni bilirsiniz, onları da eləyənlər, mən hər bir sənət yoldaşımızda deyəmirəm, amma onlar da eləyən bizim xalqımızda. Bizim xalqımızda. Mən istəyərdim Mübariz müəllim bir gözəl ifaliyyədir. Nə istəyərdiniz? Aynen. Bir əncə də burada deyirəm, qəşək. Birinci o mənim gözəl mahnım var, dəyməsin mahnısı. Ondan sonra Allah qoysa imkan olar, yanıq şəhərindən söküb dağılar işte. İnşallah, buyurun. Thank you.
Çok sağ olun, Bacım. Teşekkür ederim. Bacım, neçə ildir bu sənətdəsiz? Artıq 20 ildir. 20 ildir. Necə o yəni, gəlmişsiniz də? Yəni, kim, siz də əvvəlcə atam, kim qoyub? Atamdan Allah cəmi keçənlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Biz də atamdan qalıq. Yəni, atam özü Kəlbəcərdə tanınmış aşıq olur. Aşıqsız zaman. Mən bizə gözüm açsandan evdə sans görmüşəm. Mamam şeir yazırdı, birdən mamamla deyişirdi. Dörd qardaşıq dördümüzdən mən götürdüm atamın sənətini. Bu gün də qurban olmalı. Özü də həmişə mənə deyirdi ki, bu sənət kasıb sənət olub. Sən git məktəb oxu, institutda. Baxın, bacım, yəni qiymət qoyurlar da özlərinin müəllimlər. Yəni, heç demişsiniz ki, məsəl üçün ki, mənim qiymətim budur. Yəni, yox, soruşanda o heç deyirsən ki, məsəl üçün, filan qiymətdə gedirəm, filan. Amma bilən deyirsən ki, mənim qiymətim budur. Yəni, heç özünüzə qiymət qoymuşsunuz? Qana xanım, siz bilirsiniz ki, Qana xanımdan bizim, mənim ürəyim açıqdır, hər şey yoxdur, gözü yoxdur yanında. Amma evi yoxdur, seçimi də yaxşı. Baxın, necə olur, müğənni bugün özünə qiymət qoyur? Müğənni özünə qiymət qoyur, o valla sizə desəm ki, yalandan qiymət qoyur, mənə inanmazsınız. Bilirsiniz necə yalandan? İnsan gərək şəxsiyyətinə qiymət qoyur. Bəli, ay sağ ol, bax, mən ürəyimdən gələni İlahi xanım dedim. Ona görə çox. Əsas bir növrəli şəxsiyyətdir. Hər insan bacarmalı o, qoyub saxlasın o şəxsiyyəti. Elə insanlar var, elə təzə çıxan səhniyə, o üzü istəyən ifadəmə görə, o qulağı sırqalı o, oxuyanlar o gədər. Yaralı yerimiz. Hansı ki bir profesor gəlir, xalq artisti gəlir, telefonla oynayır. Güya ki bunu... Baxın, o deyirsiniz qulağı. Durmur ayağa, yer vermir. Bax, o həmin o sırqalı bugün müğənnilərimiz var ki, onu kimsə övladını toyuna gətirir. Bəlkə də o ata özü istəyir. Kimsə gətirmir. Övlad özü istəyir. O cavanlar, bəli, o cavanlar indi bu saat hal-hazırda rol oynayır. Valideyn yox. Çünki o cavan toy eləyir, deyir ata mən... Yəni ata məcburdur da onu da uşağın sözünə baxmağa. Bəli, çünki əhd edib ki, oğlum kimidir, son gətirir. Oğuldakı qulağı sırqalı işdə. Oğul da bütün günü şəhər uşağıdır, bütün günü dın-dıs-dın-dıs qoyub orada ona qulaq hazır. O nə bilir, saz nədir, muğam nədir, konkret yəni... Məni çağırsın. İlahi xanımla Sökək dağıda varalım. Mübariz müəllim, yəni konkret ad çəkə bilər ki, kimdir o qulaq sırqalılar? Yox, valla mənim ömür boyu bu davadalaşda mən həmişə qaçmışam, uzaqlaşmışam. İndiyənəcə məlkə eşidərsiniz kiminsə çıxım orada efirdə. Mübariz müəllim, qız övladınız var. Qız övladınız var. Məni? Qız övladınız var. Baxın, nəyə soruşdum, qız övladınız var. Yəni, haçansa məsələn qızınız seçim eləsə belə bir insanı, yəni ki, bax, bugün həqiqətən qulağı sırqalıdır, qulağı sırqalı, şalvarı cüdür. Bildim nə deyəcəksiniz, Fərqan xanım, mən sizə... Seçim eləsə övladınız. Mənim əgər qanımda saz qanı varsa, mən atamdan bu cür tərbiyə görmüşəm sən. Və mən bu cür atamın sənətini bu cür qoruyub, saxlayıb. Övladınız məsələn seçim eləsə də? Ömür boyu qoyub. İnanmıram. Ümumiyyətlə inanmıram o seçimi. Nə deyərsiniz övladınıza? Yox, övladınıza nə deyərsiniz? Yəni, üzr istəyirəm sizdən. O övlada gərək uşaqlığından o muğamı, o sazı sevdirəsən ki, bəlkə məsələn deyirəm, o tərbiyəni keçəsən ki, o dərsi o şagird ki, müəllimin qabağında. Bəs açıqlamasında nə verəcəksiniz? Yəni, nəyə görə, məsələn, ondan arvad saxlayan olmaz, yoxsa necə? Nə deyəcəksiniz də övladınıza? Təbii ki, göz qabağını da arva saxlaya bilmək. Bəli də göz qabağını. Mən deyim də. Deyərək sən mənim sözümü deyirsənsə, gedin də yıxıl arva tərəfə. Amma belə, yəni o baxır kimin övladı onu deyə bilər də. Yəni mən özümdən götürürəm ki, o mənə heç vaxt sözümü yerə salmaz. Əslində bir şey deyim, Mübariz demir ki, yox, biz sizə tər, inkişafı biz başqa ölkələrini götürürük, amma pis tərəfinə götürürük. Yəni, inkişaf eləmək o demək deyil ki, başa düşürəm, sırqa taxanı da var, saçını kim istəyir, belə düzəltmir, belə düzəldir. Onu da normal qəbul edirik. Amma, yəni, Azərbaycan mentalitetinə uyğunun, yəni Azərbaycan kişisinin, Azərbaycan qadınının görkəmi var. Görünməli bir görkəm deyilən adlı bir şey var. Yəni, o mütləq olmadı. Məsəl üçün, mən muğam oxuyanam. Mən bu günkü gündə şalvar giyinirəm. O demək deyil ki, yox, mən geridə qalmalıyam. Mən uzun ətəkli libaslarınız da var. Bir dəfə, bax, siz danışdınız, yadıma nə düşdü? Bu, Allah qəni qəni rəhmət eləsin, məhbət kəzmə. Allah rəhmət eləsin. Kimi səviyyəlişində idi? Bu, stilist sandı. Və... O özünə kişi, nəsə kişi söhbət eləyəcək. Dedi, sən danışma. Dedi, sən o kişi, mən buradayım, danışma, dedi. İndi həmin şeyə gəlir çıxı, söhbət. Mübariz müəllim qulağı sırqalı müğənniyə 10 min verər.
Allah'a and olsun, o urusun o şey pulu var ya, biz 10 rubl. Mən onu da verməyəm ona. Məsələn, övladınızı toy eləyirsiniz. Məsələn, gəlib o müğənnilər, məsələn, gündəmdə olan müğənnilərin hamısı qulağı sırqalıdır. Çağırmayacaqsınız toya heç kimi. Fərdanə xan, bax mən dedim bayaqda. Yəni kimi çağıracaqsınız toya? Yenə də deyirəm, bax mən böyüyəndə uşaqlığımdan saz görmüşəm. Babama qulaq asmışam. Yəni mənim qanımda budur da, bu əgər mənim qanımda diskotesi yoxdursa, o övlad da mənlə bərabər mənim gözüm açır evdə sazımı görür. Mənim oxuduğum mahnıları, mənim qulaq asdığım ifalara qulaq asırsa, o mümkün deyil o keçsin onu, mənə desin ki, dirəşsin ki, yox, mən istəyirəm filan kəs gəlir. Mən qoymaram, heç onun da özü cürət edib mənə o sualı. Bəs ev yiyəsi toya çağırır müğənnini, 10 minə, 12 min, 8 min pul verir də, müğənni də gəlir fonoqram oxuyur o toyda. O uşağının güdazına gedir o 10 min. 8 min, əgər, düzdür, başa düşürəm sizə. 8 min, 10 min verir, müğənni də gəlir fonoqram oxuyur. Sizcə düzgündür, halaldır o pul. Valla o qədərin görmüşəm ki, bax, o 10 min gəlib, danışıb gəlib. Rus adamı rəyi partlayırdı, o ad çəkə bilmir. Deyin də, müvazinəm, niyə demirsiniz yəni? 10 mini ona verməyib, 10 minin əvəzinə bir də görsən ki, hansısa bir orqan bir işçisidir, kimsə, vəzifəli bir şəxsdir. Gəlib deyib, nə? 10 min çıxardıb 3 min manatı deyib, get, hələ sevin ki, onu da verdim. Düzdür, həqiqətən bugün toydan çıxarılan müğənnilərimiz də olub, toydan qovulan müğənnimiz olub. Həqiqətən ki... Bilansı bunun üstündə olur da, deyir, gəlmirsən ora, mən qonaqları qarşılayıram, başım qarışıqdır. Sən iki dənə bir kasetdə baxıram, ora mahnını qoyub oxuyub gedirsən. Sən deyir, o pulu kim verir? Qatər bura. Rəxəm, nə ifa eləyərdiniz bizə? Mən gözəl bir mahnı, deyəkin ki, Azərbaycan mahnısını. Buyurun. Qəlbimin sevinci sənin yadigarındır. Yuxumu qaçıranda sənin intizarındır. Qəlbimin sevinci sənin yadigarındır. Yuxumu qaçıranda sənin intizarındır. Sən qəlbindən xəbərsiz, sən nəşəli kədərsiz. Sən qəlbindən xəbərsiz, sən nəşəli kədərsiz. Görən deyir bu göyçək hansı bəxtə verindi. Görən deyir bu göyçək hansı bəxtə verindi. Gönlüm nəğməlin idi, dilim dolu gül idi. Gönlüm nəğməlin idi, dilim dolu gül idi. Öldürdün azın məni, insaf da yaxşı şeydi. Öldürdün azın məni, insaf da yaxşı şeydi. Fərhad olsaydım əyər qayalar yanardım. Nəcnim olsaydım əyər mühər yad qoparardım. Dedim sevirəm səni, dedin eh gözün aydın. Dedim sevirəm səni, dedin eh gözün aydın. Burdan itkim kəsildi, burda sözüm qopardı. Burdan itkim kəsildi, burda sözüm qopardı. Gözüm nəğməlim idi, dilim dolu gülə. Gözüm nəğməlim idi, dilim dolu gülə. Öldürdün azım məni, insaf da yaxşı şeydi. Öldürdün azım məni, insaf da yaxşı şeydi. Can sayan, zülmeyleme,
aldanmara gitmen öz kadrini bil ki ne kadar indi cavan sanamam aman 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 dilim nağmenliydi dilim dolu güleydi Məni neydi, dilim dolu güneydi Öldürdün azım məni, insaf da yaxşı şeydi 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 Təşəkkür edirəm Baxın, təşəkkür edirəm İlahi xan Mübariz mənim, heç pulsuz toya gedən vaxtlarınız olub? Elə bir kremiyə toxunmuşsa O qədər İndi sən gedirin Elə bir mənim gələ-gələ ikisi zəng gəlib sağ dedim əşk gələr Olur, çünki bilirsiniz nəyə görə məndə Yəni bir o var, bunu tanıyanlar mənim Allah eləsin, sizə də rast gəlsin soruşasınız Ən çox bəlkə də məndə olur, ona görə mən o kasıbçılığı görmüşəm Düzdür İlahi də, həqiqətən Düzdür, xanımların arasında heç kim məndə inciməsin Hər bir oxuyan xanımın mənim hürmətim var Amma həqiqətən də Allah təala ilahiyyə də elə bir ürək verib ki, bu da tosun elə bir, bu da elə bir insandır, Allah ürəyini görəmək. Mən olub ki, günə üç toya getmişəm, üçü də pulsuz. Məsələn, pulsuz nə zaman, məsəl üçün, hansı ölkələrdə gedirsiniz? Yəni, qohumu olanda, yoxsa qırağdan da gedirsiniz? Məsəl üçün, bax, üzr istəyirəm, bəzi sözünü kəsdim. Məsəl üçün, elə kasıb ailə var ki, ürəyi çox istəyir mən orada olmağımı. Yəni, gedirsiniz də? Gedirəm, mütləq gedirəm. Çünki, yəni, bilirsiniz nətər, gedirəm ora Allah görür göydən, onun ürəyini sevindirmək. Arzısı qarşıda ürəyini. Mənim üçün... Onun ərək suvabı nə etsiniz? Yəni, olur məsəl üçün. Hətta, məsələn, elə tanışlarımız var ki, dəvət edirlər, istəyirlər və yaxud da elə insanlar da sözlərin yeri salmaq olmalı. Sənətçi yoldaşlarımızı dəvət edirlər. Yəni, bir-birimizə deyil, hörmət-hörmətə bağlıdır. Bəs nə vaxt toya pulsuz gedərsiniz? Bax, indi bugün məşhursuz da, yəni sizi hamı tanıyır, maşallah, məsələn, toylarınız da var. Yəni, indi yetərincə öz adınız var, yəni ki, öz istədiyiniz bir zirvəyə qalxmışsınız da. Bax, bugünkü gündə, yəni ki, toya nə vaxt... Sırf toya deyilsiniz, belə getmək, yəni. Yəni, nə vaxt pulsuz gedərsiniz? Bax, indiki, bugünkü gündən gedər söhbət. Mən axıram, mən üzr istəyirəm. Yəni, insan o qədər əzablı çətinliklə, əzablı günlərlə gəlir bu yerə çıxır və ailədə də hər bir insanın üzünə, övladın üzünə baxır, Allah da o çörəyi verir. Düzdürmü? Yəni, bu bir neçədən ailələrdə var. İndi bu kasıb təbəqə ilə gəlib, Allah da bu vergini, bu qisməti sənə verəndə, sənin də əhatəndə günlə qədər insanlar dolanır. Ailə, bacı, qardaş, bunların evi var, bunları köçürmək var, bunların uşaqları var, övladları var. Yəni, bunların hamısını fikirləşmək lazımdır ki, ona görə də biz baxır ki, hansı bir insan qiymətini qaldırar. O qiymətini qaldıranlar artıq bir sən nəcür insanlardır. O qədər ucu gözünü pul örtür ki, deyir, yox, mənə tələbat var, millət mən istəyir. Qoy, biraz da qaldırın qiymətini. Söbət qiymətdən, O tərəfini dedim, mən də bu tərəfini... Bu ilahə də mənasını deməyəndə ilahə düzəliş verir. Və yaxud da məsəl üçün, bax, mübahis çox düz buyurdu. Çünki məsəl üçün, mən indi deyir Allaha qurbanım, Allah hər nəsildə bir adama naxış verir də. Düzdür, hamı qazanır. Yəni, hamı öz ailəsi üçün, indi heç kim acından ömür, normal hamı ailəsini saxlayır. Amma belə bir şey vardır, istər-istəməz, biraz kim önündə olursa, istər-istəməz nəyəsə istəyirlər. Düzdür. Yəni ki, gözü sizin əlinizdə olur. Yəni, neysə alırsan, yəni mən özümə qalsa bugünkü gündə, mən tamamilə özümdən çox belə yaxşı yaşayan insanlardan biriyəm. Yəni, özümə elədiyim. Elə deməyim, maşallah. Yəni, maşallah olsun, təbii ki, niyə qaçırıq? Yəni, işləmək üçün, pul qazanmaq üçün qaçırıq. Amma, məsələn, mən bir halda pulsuz oxuya bilərəm toy ki, Məsəl üçün, bir neçə müddət gedəm və yaxud da, bilmirəm, özümə ayrı bir bizneslə məşğul olmaq üçün, nəyəsə bir yerimi açam, nəyəsə bir ayrı şəxsi biznesim olsa... Şəxsi biznesiniz var mı bugün? Yox, yoxdur. Yəni, hələ ki, yoxdur. İnşallah qismət olar. Olsa, hə, yəni toya
Söhbət puldan düşmüşkən, baxın, söhbət puldan düşmüşkən mən istəyərdim bu sualı Mübariz müəllimə verim. Söhbət xanım müğənnilərdən gelir, qadınlardan gelir də. Mən bilmək istəyərdim o kişilər arasında bu, yəni nə deməkdir ki, məsələn, kişilər var ki bugün, yəni özünə görə siz bayaq dediyiniz kimi də hansısa orqanda işləyir, bugün sözünü deyən, yəni həqiqətən kişilər var ki, məsələn, otururlar hansısa bir xanım müğənninin adını çəkirlər ki, mən bu dəqiqə məsələn deyirlər ki, mən o xanım müğənnindən çox yaxınam. Başlar ki, kişilər də öz aralarında ki, yəni bunu sübut edə bilərsən, mən bu dəqiqə o müğənnini çağırıb ona 5000 verib ondan çay içərəm. Həqiqətən də çağırtdırır da. Yəni bu nə deməkdir ki, kişilər arasında? Yəni bunun nə anlamı var ki? Kişilər arasında odur ki, həqiqətən də müğənnini çağırırlar. Hansısa bir kişi var ki, hansısa bir kişi var ki, onun pulu çoxdur və o xanımı bir neçə dəfə dəvət edib toyuna, yaxşı da ona pul verir. Yəni o dostların arasında onu sübut eləmək istəyir ki? Biraz yekə xanalıq kimi mən bunu qəbul edirəm. Və sağ ol, mən də bunu belə qəbul edirəm, mən deyəm. Bayaq bir gözəldə söz işlərdim. Dedim, biz burada oturub danışırıq. Bilmirəm ki, mən arxamca nə danışacaq. Mən səmimiyyəm, düzdür. Mənim hansı bir dostum ola bilər. Mən ondan çox, belə deyək də, telefonda müğənninin olar ki, dostu ola bilməzmi? Qadın, müğənninin ola bilər qadın dostu, kişi dostu. Yəni, çox ola bilər də dostlar ətrafı. Mən bugünkü bir dəfərdə nəyinlə normal açıqda telefonu necəsə, nə var, nə səmimi söhbət edirsə, mən nə bilim ki, o süfrədə oturan o insan, məsəl üçün, dostların yanında hansı cürə mənə gələmə verir? Və yaxud da deyir ki, mən o müğənni ilə yaxın dostam, çağıra bilərəm, ona gəlsin olsun. Və yaxud da mən gələndə süfrədə söhbət getirir. Düzdür. Və bir də nə demək istəyərdim? Ən çox o xanım, qadın, qadın müğənnilərə, qadın aparıcılar üçün bu söz. Məncə, yəni lazımdır ki, Mübariz müəllim, yenə də sualı sizə ünvanlayıram. Baxın, hər hansısa bir müğənnini görürlər, məsələn, görürlər ki, məsələn, xanımıq da ilah xanım. Görürlər ki, məsələn, aparıcıdır, müğənnidir. Gözəl görünüşü var, xarici görünüşü var yetərincə. Yəni, lordur desə, altında maşını, evi. Nə o saat fikrə gəlir ki, bunu kimsə üzr istəyirəm ifadəmə görə, bunu kimsə saxlayır? Deyilə bir dənə tüskülü, yazığın ocağı tüskülü ilə böyrümdə oturub. Bəlkə həqiqətən, məsələn, maşındır, bəlkə atası alıb onun üçün, bəlkə yoldaşı alıb onun üçün. Bəlkə öz yəni pis tərəfdən inkişaf edir. Niyə elə? Yaxşı tərəfdən? Yox, üzr istəyirəm, verilişdən öncə ilahi bir söz danışdı. Deyir ki, durdum deyir, səhər tezlərindən baxdım zəng-zəngin dalınca ki, nə bilim, ilahi 120 neçə minlik maşın alıb, deyil, qəfədən deyil, güzgəyə baxdım ki, sastım belə biz bu. Bunu yazıq ilahi düz deyil. Mən də oxumuşdum o xəbəri. Valla yazıq düz deyil bunu. Yəni, özüm də yazıq dəfələn olmuşam, ay millət, bu 43 mindir, 143 mindir öyrə. Yəni, bugün həqiqətən sürdüyünüz maşının 143 min qiyməti var. 143 min qiyməti var, bacım, sənə qurban. 100 boyunuzu ora əlavə ediblər. Bu da çox işlədirmişdir, bu da jurnalistlərin belə deyə fikir edir. Yəni, hamısını şamil eləmək olmazdır jurnalistlərdə. Təbii ki, mən ümumiyyətlə, yəni onu da deyirəm, Azərbaycan məsəl üçün deyirsiniz o fikri. Bugünkü gündə hamı onu fikirləşir ki, 100% qadındırsa bunun, nə bilim, nəsə var, nəsə var, bu bunu əldə edir. Əgər normal biz bugünkü gündə, mən belə deyək də 9-cu sinifdə, daha neçə olardı bir, 16-17 yaşım bunlardı da. Mən əgər toyda pul qazanıramsa, mən indiyə qədər necə ilə özümə bir yönə çıxarda bilməyəcəm, bir şey eləyə bilməyəcəm mən özümə. Yəni, bilirsiniz, mən heç o fikirlərə sözün açılmaz qalsa, heç fikir də vermirəm, önəm də daşınmır mənim üçün. Bugün İlahxan, toylarda yüngül mahnılar, bugün elə bir ki, toylarda yüngül mahnılar ifa olunur da, yəni gördüyünüz kimi, heç muğam istəyən olur? İndi mən əksinə deyim sizə, muğam istəyən daha çoxdur. Yəni, çoxdur, azdır? Çoxdur, yəni... Hansı təbəqədir o, yaş təbəqəsi? Elə fərqi yoxdur. Məsəl üçün, belə deyək də, gedirik ən aşağısı götürək, lap kasıb təbəqə. Bəs publikanı götürəndə imkanlı təbəqədir o, yoxsa yoxsul təbəqə? Hər təbəqə sevir. Muğamı? Çünki bu son 4-5 il ərzində muğam müsabiqəsi keçiriləndən sonra... Bəli, mən deyəcəkdim, ondan sonra ilə bələsə. Çox, yəni artıq. Çünki, mən sizə bir şey deyim, elə elitar bir təbəqəyə gedirsən ki, baxırsan, keç burada bəlkə də muğam oxusan, heç kimə çatmaz. Amma sonda alqışları işidəmdə baxırsan ki... Bəs sazı hansı təbəqə istəyirəm, bəlkədən? Mən... Rusiyada Urusa sazı sevdirmişəm. Amma indi mənim hərəkətimi eləyən bir neçə dənə saz çalanlar var. Yəni, onu da nəzərinizə çatdım ki, Mübariz müəllimi biz bugün gücünə tapmışıq, bura gətirməyəm. İnanın ki, mən onlara burdan ismariz göndərirəm ki, sazı
mənim kimi ifa eləsinlər, da illaf da hörmətdən salmasınlar. Çoxları var burada. Mən bir ikisi ilə toya düşdüm, onun abrını töktüm ki, belə olmaz. Yəni mən bu cür ifa eləməmişəm, amma sən illaf. Bugün həqiqətən mübarizmənin yəni özgürənliyi olmasın. Bugün mübarizmənin həqiqətən yəni yetərincə hörməti, sənəti var. Çox yəni biz bugün onu tam öyrənə bilərik. Doğrudan da üzünə demirəm, cəmi cümə 2-3 məsələn saz ifaçılarımız var ki, mənim xoşuma gəlir o. O bir saz ifaçılar mənim. Başqa bu təriflərin altını necə çıxacaqsınız? Bir şey var. Yol yollaşdığımız da olub. Müğənnilər, adətən musiqiçilər ritmi çox sevən insanlardır. Düzdür. Musiqiçilər kimi də yəni rəqs edən mən inanmıram ikinci bir şəxs olar. Çünki tam qanları, damarları, canları hamısı ritm üzərində qurulub. Saz ifaçılarında hamısı ritmlə çalıb, yəni ifa eləmir. İfadan, yəni ritmdən dala qabağa qalmaq var, amma maşallah, mübariz. Sağ olun, elə sən də səsin başlanır. Mən toyda döyülmə faktlarını eşidirik. Gözünüzlə şahid olmuşsunuz kiminsə döyülməyin? Mən niyə olmamışam? Yəni adını çəkməsiniz də istəyərdim ki, yəni olub belə bir şey. Olub, olub. Elə Moskvanın özündə neçə dəfə toyda. Bizim müğənnilərdən, tanınmış müğənnilərdən. Bəli, bəli. Yəni kimdir deyə bilərsiniz? Yox, Ad Səhmət düz gəlmir axı, özünüz bilirsiniz. Yəni ola bilsin o insan. Bugün bəzən konkret ad çəkmək. Yox, bilirsiniz necədir? Mən nəyə görə ad çəkmirəm? Mən həqiqətən uzağam o işdən. Onda bir dənə qəşəng yanıq kərəm. Hə, şükür yanıq kərəm. Aşık mübariz var, he, odur.
Təşəkkür edirəm Mübariz mənim. Sağ olun. Siz ifa edə bilirsiniz sazda? Sazda ifa edə bilmirəm, amma... Söz verin, dur gəl. Mübariz mən bilən verərdiniz görə nəsə deyir, dıngılda da bilirəm. Yox, deyirəm ki... Yox, məsələn də, nəsə. Hərdən o dərsləyəndə... Tarifatçımızın tarı qoyub gedən kimi yalana başlayırdım. Yox, mən istəyərdim belə, siz görə nəyə bilər? Baba, nə əsbə? Bu ucu gəlir şey. Bara gəlir. Burada notlar başqadır. Onun dərsindəki lampərdədir, ora vurma. Ay, sağ ol. Onunla bir dənə canlı nə ifa edə bilərsiniz, bax belə, onun sadılarını. Valla, bir dənə... O görmək səsimi sonra, valla deyirəm bir dənə bunu tutub... Yox, Mübariz mənim, siz ifayənin bir dənə canlı, bir 5 dəqiq çox yox, siz bir dənə canlı nəsə? Məzəksiz canlar, canan ola bilməz Sevda dediyin hər kəsə Meydan ola bilməz Arifləri dildir, kinədir, şeylilə sənət Arifləri dildir, kinədir Şehrine senet, şair yarana Ömre peşinan olabilmez ömreyen Ömreyen, ömreyen Teşekkür ederim, bravo. Canlı elə, canlı elə canlı diye. Ne diyorsunuz? Yəni, hal aldım sizin, burada yəni ki, olur, məsəl üçün, qonaqlarımız olur da, deyirsiniz ki, məsəl üçün, adın, həqiqətən bugün deyim sizə ki, nə 5000, nə 3000, məsəl üçün, ondan artıq qiymətə gedən müğənilər var ki, gəliblər, qonağımız olublar. Bizim ki, insanı oxutmuşsunuz, bir şey oxuya bilir. Canlı demiş ki, yox, xəstəyəm, bir həftə, nə bilim, amma bax, səs budur. Bir həftə yasda ağlamışam, nə bilim, nə olur. Mənim elə ağlayan da məsəl üçün də, yəni tam sağalmamışam, amma xəstə o deyil, əsas bizim ustadlarımızın dediyi bir gözəl kəlmə var. İnsan xanəndə onsuz da səsini düz vaxtında oxuyur. Əsas odur, xəstə olanda ifa eləyə bilərsən. Əsas ustadlıq odur. Və mübarizən şükür Allaha, yəni bir yerə düşdüyümüz olubdur tədbirə. İnandırım ki, hələ bu canlı belə ifa eləyir. Ümumiyyətlə, bilmirəm. Mən təsir edirəm, düzdür. Bir-birimizə o qədər həmahəngçliyik. İnşallah, alışdırsın. İnşallah, təki toy olsun. Həmahəngçlik o qədər uzun işi bir-birinə. Bəlkə də xasiyyətlərimizdən ilər gəlir, bir-birimizi daha çox anlayırıq. Tamamlayırıq. Yəni, tamamlayırıq və... Bəlkə də düet zat başlarım. İnşallah, Allah qədər, niyə də olmasın. Bizə xasiyyətimiz də yaxşı tutur. Mübariz mənim, sonda nə demək istəyərdiniz? Baxın, bugün həqiqətən, baxın, müğənilə sizdə... Axır ki, Allah bizə bugünü qismət elədi, sizin verilişinizə biz gəldik. Axır ki. Allah sizə var eləsin, Allah sizə deyməsin. O gözəl övrətlərinizin toyuna bizi çağırırsınız gələyib. Həqiqətən, mən bugün müsbət enerji aldım. Mən mübariz müəllimlərində ilan xanımlar. Sizin hələ çağırırsanız, mən inanmıram ki, mən enerji alasınız. Ancaq elə müsbət enerji. Mən də söz verəm, nə belə qaça-qaça gələcəm inşallah. Çox sağ olun. İlan xanım, siz də fikirəm. Mübarizin sözlərinə qoşuluram. Verilişiniz belə deyək də, bax, bugün sizə enerji vermişik böyük və Sizlər də təbii ki, tamaşaçılara böyük enerji bəxş edirsiniz. Hər bir tamaşaçı etirazçanda ancaq gözəl veriliş, gözəl aparıcı, gözəl münasibətdən bəhrələnir. Verilişiniz uğurlu, davamlı, axarlı olsun inşallah ki. Təbii, bugün bizə görüşdük. Biz bu verilişin adını qoyduq görüşəyək. Görüşəyək. Baxın, bugün bizə şərait yaratdığına görə Qorqud Plaza Otelinin direktoru Emin Əliyevə öz təşəkkürümü bildirirəm və idarə heyətinə öz təşəkkürümü bildirirəm. İstəyərdim, otellə bağlı fikrinizi mübariz mənim deyərdiniz. Mən fikrimi deyəndə o qədər bax, dostlarımı gətirib burada qoyub mən getmişəm ki, amma... Olmuşsuz burada, olmuşsuz burada. Yox, içəri girməmişəm sadəcə. Demişəm ki, bax, buranı tanıyıram, bura əla yer. Bura bilirsiniz də həm restoran, həm otel. Amma inanın ki, mən içəri girəndə valib oldum.
halal olsun. Doğrudan da çok sevgili bir yerdi ve bayaqdan gələ gələ danışırıq öz özümüzdə. Hansısa bir insandan üzr istəyirəm İlahə xanım, kimlənsə gəlsən bu otelə, yəni anlasın uzağa gələ bilərsən ki, sən bəlkə də heç bu otelə gələnlər heç xarici ölkədə belə otel. Bağlıqan müəllim keçən də dedi ki, bəs mən heç içəri girəndə bilmədim ki, Azərbaycandayam, yəni çox xoşuna gəlmişdi. Yox, doğrudan da çox, bilirsiniz necədir, biri var müasir standartlara uyğun çox yerdə otel dikirlər, amma otelin içində bir istilik, bir aura var. Düzdür. Əsas müsbət enerji. Bax, oturmuşuq bütün şəhər görür. Mən də təşəkkürümü bildirəm Emin Əliyevə bizə bu şəraiti yaratdığına görə yenə də sağ olsun. Sonda istəyərdim İlahi xanım öz ifasilə. Bax, gəlin belə eləyək. Verilişin sonudur, tamaşaçılardan ayrılırıq. Mən də bir ayrılıq mansiyonla belə gəlçək. Ayrılırıq da gülə-gülə oxuyuram. Əbədi yox, yəni müvəqqətdir. Belə, sağ olun, salamat qalın. Sonda İlahi xanım davam eləyəcək. Buyurun. Qəlbim odlanır ocaq kimi Əllərində qalmış əllərim alışır Göz yaşım axır bulaq kimi Sönəcək bu ocaq sabah olmayacaq Bu bizə günah olmayacaq Sönəcək bu ocaq sabah olmayacaq Bu bizə Gələn